Mədək işitmə əməliyyatı B12 çatışmazlığı yaradırmı? Türkiyəli mütəxəssis cavablandırıb. Balanssız qidalanmanın B12 çatışmazlığına səbəb olduğunu deyən daxili xəstəliklər mütəxəssisi həkim Ömər Badroğlu B12 əksikliyindən qaynaqlanan şikayətləri bir-bir sadalayıb və xəbərdarlıq edib. B12 vitamini insan orqanizmində istehsal olunmur, onu qida ilə kənardan alıb problemsiz şəkildə mədə bağırsaq sisteminə keçirməliyik deyə mütəxəssis bildirib. Həkim Badroğlu mədək işitmə əməliyyatı keçirən insanlar B12 vitamini çatışmazlığı riski altında deyə bildirib. O deyib ki, bu vitaminin orqanizmdə qırmızı qan hüceyrələrinin əmələ gəlməsində, sinir hüceyrələrinin sağlam saxlanılmasında, hüceyrə mübadiləsində və hüceyrələrin genetik materialı olan DNT molekullarında mühüm rol oynayır.